çeşitli möizə, yəni insanın ibrət alması düşünməsiylə olur. Yəni Peyğəmbər sallallahu əleyhi və səlləm danışıb, amma dəfn olunana qədər. Amma dəfn olunandan sonra danışma yoxdur. Və buna görə ən böyük insanın burada ibrət alması, yəni elə yer var, danışıq təsir edir. Amma bu yer insanın düşünməsi üçündür. Yəni ən böyük təsir yaxşı düşünməsi. Çünki bir gün onun gələcəyi yer bura olacaq. Və əsas da dualardır. Çünki Peyğəmbərimiz sallallahu əleyhi və səlləm buyurur ki, yəni sabitlik istəyin, bağışlanma diləyin. Allahumma ğfir lehu, Allahumma səbbithu deyə. Yəni hər kəs öz dilində. Yəni Allahım onu bağışla, onu sorğu-sualda sabit eylə. Çünki insanlar getdikdən sonra artıq sorğu-sual olunacaq. Həm insan özü düşünməsi və eyni zamanda da dualar. Allah bağışlasın, Allah sabit eyləsin. Allah bağışlasın.